Rus pravoslav kilsəsinin Bakı və Azərbaycan yeparxiyasının arxiyepiskopu Aleksandr İsheyin uzun süraxt xəstəlikdən sonra vəfat edib. Bu barədə Bakı və Azərbaycan yeparxiyasının informasiya şöbəsindən bildirilib. Aleksandr İsheyin 13 oktyabr 1952-ci ildə Rusiyanın Yaroslavl şəhərində doğulub. 1975-ci ildə diakon olub. Moskva Teoloji Akademiyasının məzunudur. 1988-ci ildə arximandri səviyyəsinə yüksəlib. 1995-ci ildə Bakirə Məryəmin məsum hamiləliyi şərəfinə kilsədə fəaliyyətə başlayıb. 1998-ci ildə Bakı yeparxiyasının yepiskopluğu statusu təyin olunub və o 1999-cu ildə bu dərəcəyə yüksəlib. Aleksandr Şeyin 2012-ci ildən arxiyepiskop dərəcəsindədir.